Köhnə asfalt örtüyü sökülür, dağlar yarılaraq yeni yol çəkilir. Görüntülər İsmaili rayonunun Basqal-Sulut avtomobil yolunda aparılan işlərdəndir. Ümumi uzunluğu 25 kilometre olan Basqal-Sulut yolunun tikintisi devam etdirilir. Hazırda dayandığımız bu nöqtədə yolun yataq hissəsinin bərkidilməsi iş aparılır. Qeyd edək ki, işlər yekunlaşdıqdan sonra ümumilikdə 10 kəndin rayon mərkəzi ilə gediş-gəlişi asanlaşacaq. 4000 nəfər əhalinin yaşadığı 11 yaşayış məntəqəsini birləşdirən yol yararsız vəziyyətdə idi. Sakinlər bəzi nöqtələrə atlarla getmək məcburiyyətində qalırdılar. Sel aparırdı, kalırdı, o tərəfdə kalırdı, çayın o tərəfində kalırdı var veya sulut yolunda bu tərəfində kalırdı. Bax, bu dayandığımız yer bura dünya malının körpüsüdür. Həddindən artıq ən sərt podyom idi bura. Əsasən qış aylarında avtomobil yolu keçilməz olurdu. Bəzən sürücülər yollarda kalır, saatlarca vaxt itkisi ilə üzləşirdilər. Mövcud yolların istiqaməti dəyişdiriləcək, məsafə qısaldılacaq. Bununla da əhalinin bu yoldan istifadəsi tamamilə asanlaşmış olacaq. Basqal-Sulut yolu olduqca mürəkkəb, coğrafi ərazidə yerləşir. Elə bu səbəbdəndir ki, avtomobillər bu istiqamətdə çətin hərəkət edirdi. Yeni yol çəkilərkən isə bütün bunlar nəzərə alıb. Hazırda gördüyünüz bu nöqtədə alternativ yol dikilir. Məhz bu yolun üzərində isə 4 su ötürücü körpü quraşdırılacaq. Müasir texnikaların kömək ilə həmçinin Tağlabiyan, Kəlfərəc, Mücü kəndlərini aparan yollarda da genişləndirmə və asfalt alt hissəsinin hazırlanması işləri davam etdirilir. Yollarda su ötürücü quruqlar quraşdırılır və kommunikasiya xətlərinin maşın və mexanizmlərin hərəkətinə mane olan hissələrinin kənarlaşdırılması təmin edilir. Hal-hazırda isə həmin o təhlükəli çaylar artıq ram olunur. Onların üzərində bütün ərazilərdə, tutaq Xankənd ərazisində, Surut ərazisində, Basqalın çayının üzərində yəni yeni körpülər və bəndlər qurulur. Bu da əhalinin rahatlığına xidmət edir. Yaxın günlərdə yolun asfalt örtüyünün çəkilməsi işlərinə də başlanılacaq. Rəşad Aydın, Səbuy Sadiq, Baku TV, İsmayıllı.